Kəlbəcər rayonunun yuxarı Ayrım kəndi istiqamətində Azərbaycan Müdafiə Nazirliyinin hərbi yük maşını Azərbaycan postları istiqamətində təhcizat yolunu izləyərkən minaya düşüb. Kanal 13 xəbər verir ki, bu haqda haqqın az saytı məlumat yayıb. Qeyd edilir ki, Azərbaycan hərbiçiləri itki verib, yaralılar var. Azərbaycan komandanlığı əvvəlcə minanın keçən ilki döyüş əməliyyatları zamanı qoyulduğunu güman edib. Lakin Ermənistan baş nazirinin bugünkü rəsmi açıqlaması düşmənin əsl niyyətini ortaya qoyub, ilkin şübhələri təsdiqləyib və Azərbaycana qarşı döyüş əməliyyatlarına hazırlıq planını sübuta getirib. Azərbaycan tərəfinin sayğılığı və qabaqlayıcı tədbirləri təxribatçı hərəkətlər, aqressiv planlar həyata keçirmək məqsədi ilə Azərbaycan ərazisinə daxil olan düşmənin məkirli və xain planını pozub, erməni təxribatçıları zərərsizləşdirilib.